Salam, hər vaxtınız xeyir olsun. Binəqədi rayonu, Binəqədi qəsəbəsində bu Nicat Ticarət Mərkəzinin yaxınlığında 3 otaqlı, tam təmirli vəziyyətdə fərdi yaşayış evi satılır. Bunun həyətinə daxil olduq. Həyət yani sahəsində göstərim. Buyurun, baxın. İçəri daxil olaq. Giriş otağı, koridor. Qəşəng spotlarla da yığıblar, tam təmirli vəziyyətdə. Girən kimi sağda kuxnasıdır. Kuxnadan soldan keçirik. Zal. Buyurun, baxın. Zal da tam təmirli vəziyyətdədir. Bu isə göstərirəm, hamam tualeti bir yerdə. Bu da tam təmirli vəziyyətdədir. Solda yekə bir yataq otağıdır. Buyurun, baxın. Sağda isə balaca yataq otağıdır. Deski. Ümumi sahəsi 1,2 sotun içində tikilib. 33 min manata satılır. Qiymətində razılaşmaq olar. Arenda saytına da təşəkkürümü bildirirəm.